Bələr loru dinləndə isə hozu idilər də xasiyyət cəhətindən. Qaba insanların içindən, kobud insanların içindən Allah bir dənə peyğəmbər seçdi. Heç kimin ağlına gəlməzdi ki, Məkkə deyəndə cəmaatın zehninə ticarətçilər, tacirlər gəlirdisə, Taif deyəndə cəmaatın fikrinə, zehninə vaxtı üzümçülü, üzüm bağları gəlirdisə, Mədinədə deyəndə insanların zehninə xurma gəlirdi, xurma bağları gəlirdi. Məkkə şəhəri Hicazın ən məşhur şəhərlərindən biridir və Məkkə şəhərində cəmaat ticarətlə məşğul olurdular, ticarətçilik edirdilər və oranın torpağı şoranlıq idi, nəsə əkək, biçək belə işlər görə bilmirdilər oranın cəmaatı. Və oranın İslamdan qabaq Məkkənin rəhbərliyi Qureyş qəbiləsində idi, Qureyş qəbiləsi nəzarət altında idi və Qureyş qəbiləsinin xüsusi bir nüfuzu var idi, xüsusi bir üstünlüyü var idi Qureyş qəbiləsinin və həm də Kəbə evi də Məkkə şəhərindədir və bütün bir çox bütpərəstlərin, qəbilələrin bütləri Kəbə evinin içində, üstündə idi və gəlirdilər, ziyarət edirdilər və o vaxt belə İslam dini gəlməmişdən qabaq Kəbənin xüsusi hörməti var idi, gəlib ziyarət edirdilər, təvaf edirdilər Kəbə evini və Qureyş qəbiləsi də Kəbə evinə nəzarət eləməklə xüsusi bir nüfuz qazanmışdı. Kəbənin qapısının açılıb bağlanması və Kəbəni ziyarət edənlərə su paylaması, qonaqpərvərlik göstərmələri. Bunlar Qureyş qəbiləsinə xüsusi bir nüfuz qazanmışdı və özünə görə çəkisi var idi Qureyş qəbiləsinin. Və həm də ticarətlə məşğul idi Məkkə əhalisi. Və Hicazın ən məşhur şəhərlərindən biri də Taif şəhəri idi. Taif şəhəri Məkkədən fərqli olaraq torpağı münbit idi. Cəmaatı əkinciliklə məşğul idi, əkin biçinlə məşğul idi cəmaatı. Və eyni zamanda dəriçiliklə məşğul idilər. Üzüm bağları var idi Taifdə və Taif üzümçülüklə məşhurlaşmışdı Taif şəhəri. Və həmçinin Taifdə sələmçilik çox idi, sələmçiliyə daha çox meyilli idi, içkiyə daha çox meyilli. Ümumiyyətlə, ərəblər içki içməyə, şarab içməyə həddən artıq meyilli idilər. Həm də döyüşə xüsusi bir məhəbbətləri var idi, xüsusi bir eşqləri var idi döyüşə. Bir bədəvi ərəb gəlir Həzrət Peyğəmbərin yanına. Deyir ki, ya Rəsulallah, daha doğrusu adır, ya Rəsulallah demirdi, adı ilə çağırırdı, ya Muhammed. Cənnətdə bir döyüş olacağımı iman gətirməyib də elə-belə gəlib sual verib ki, elə görən cənnətdə döyüş olacağımı Peyğəmbər buyurub ki, yox, döyüş olmayacaq cənnət, həmin amanlıq yeridir, cənnətdə heç kimin qanun tökməyəcək, cənnət sakitçilikdir, insanların istədiyi tərzdə olacaq, insanların ləzzət aldığı bir yerdir. Bədəvərov qayda edir ki, oradakı döyüş olmayacaq, onun nə ləzzəti var, nə dadı var o cənnətin. O qədər döyüşə bağlı idilər, döyüşə aşiq idilər ki, cənnəti döyüşsüz təsəvvür edə bilmirdi. O da cənnət gördü, döyüş yoxdur, cənnətin mənası yoxdur. Bu qədər belə döyüşə həvəskar idilər ərəblər. Və Mədinə şəhəri də Hicazın ən məşhur şəhərlərindən idi. Mədinə şəhərinin adı əvvəl Yəsrib olub. Həzrəti Peyğəmbər ora hicrət eləyəndən sonra şəhərin adı dəyişib oldu. Mədinətur Rasul, yəni Peyğəmbər şəhəri. Və sonralar qısaldılaraq elə tək Mədinə deyilərək kifayətlənildi. Elə Mədinə sözü də ərəbdən şəhərə deyilir. Və Mədinənin də torpağı münbitdir, oranın da cəmaatı əkinciliklə məşğul idilər. Xurma bağları var idi orada da və elə xurma ilə də məşhur idi. Necə məsələn, Məkkə deyəndə cəmaatın zehninə ticarətçilər, tacirlər gəlirdisə, Taif deyəndə cəmaatın fikrinə, zehninə vaxtı üzümçülü, üzüm bağları gəlirdisə, Mədinədə deyəndə insanların zehninə xurma gəlirdi, xurma bağları gəlirdi. Və oranın Mədinə şəhərində fərqli müxtəlif qəbilələr yaşayırdı, Yahudi qəbilələri yaşayırdı. Ən məşhur Yahudi qəbilələri Bəni Nəzir, Bəni Qeynuqə və Bəni Qureyzə qəbilələridir. Və bu qəbilələrlə yanaşı Övs və Xəzrəc qəbilələri də yaşayırdı. Və oranın əhalisi də fərqli idi Məkkə əhalisindən, yəni ünsiyyət cəhətindən, rəftar cəhətindən.
Məkkə cəmatından fərq eləyirdi. Yəni Məkkə biraz Məkkə cəmatı biraz çobud, belə loru dinləndə desək, hozu idilər də xasiyyət cəhətindən, amma Mədinə cəmatı mehriban, ünsiyyətdə belə bizim dinləndə desək, ədəb ərkana riayət eləyirdilər, biri danışanda diqqətlə dinləyirdilər, normal fikir bildirirdilər. Düzdür Məkkədə şəhər idi, amma cəmatı fərq eləyirdi. Və adam oturub düşünür ki, bu cür qaba insanların içindən, kobud insanların içindən Allah bir dənə peyğəmbər seçdi. Heç kimin ağlına gəlməzdi ki, belə bir yerdən Allah peyğəmbər seçir və bütün dünyaya ədəb öyrədəcək, bütün dünyaya əxlaq öyrədəcək. Səudiyyə Ərəbistan, yəni Hicaz ərazisi heç kimin marağını çəkən bir yer deyildi. Yəni İran və Bizans imperiyaları maraq darələrinə daxil deyildi o həmin o ərazi, Hicaz ərazisi və heç kim də yatıb belə yuxusunda görməz ki, belə bir yerdən bir şəxs çıxacaq ki, dünyaya səs salacaq və bütün dünyaya gətirdiyi din insanlara ədəb, əxlaq öyrədəcək.